Xəzər rayonu Binəqəsəbəsində yerləşən 218 saylı orta məktəbdə təhsil alan şagirdlər arasında bıçaqlanma hadisəsi baş verib. Məktəbdən oxu nöqtə aza bildirilir ki, təhsil ocağının 8A sinif şagirdinə sanitar qovşaqda 9B sinif şagirdi tərəfindən ayaq və qol nahiyəsindən kəsicilərlə xəsarət yetirilib. Dərhal təcili tibbi yardıma və polisa məlumat verilib. Hadisə ilə bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırılma aparılır.